Rusiya-Ukrayna müharibəsində ateşkəsə və tərəflər arasında danışıqlara nail olmaq istiqamətində qardaş ölkə Türkiyənin diplomatik səyləri nəticə vermək üzrədir ki, ölkənin xarici işlər nazirlərinin məhz Türkiyədə görüşlə bağlı razılıq əldə olunub. İndi Ankara'ya bağlanırıq. Xüsusi müxbirimiz Yalçın Tahiroğlu ətrafı danışacaq. Yalçın bəy, axşamınız xeyir olsun. Söz sizdədir. Buyurun. Hər vaxtınız xeyir mümtaz. Sizi və hörmətli tamaşaçılarımızı Ankara'dan salamlayırıq. Bəli, sizin də qeyd etdiyiniz kimi Türkiyə diplomatiyasının gərgin səyləri nəhayət ki nəticə verdi. Rusiyanın xarici işlər naziri Sergey Lavrov və onun Ukraynalı həmkarı Dmitro Kuleba martın 10-da Antalya şəhərində görüşəcəklər. Bu görüş Türkiyənin xarici işlər naziri Mövlüt Çavuşoğlu'nun iştirakı ilə baş tutacaq. Həmin görüşün baş tutması üçün də Türkiyə diplomatiyası böyük səylər verib. Prezident Recep Tayyip Erdoğan'ın çox saylı görüşləri 19 görüşü olub, telefon vasitəsilə danışıqlar olub. Bugün Mövlüt Çavuşoğlu açıqladı ki, onun 40-a yaxın telefon danışığı olub. Onlardan 6-sı Ukrayna nazirlə, 4-ü Sergey Lavrovla. Hal-hazırda Türkiyənin Xarici İşlər Nazirliyinin qarşısındayıq. Bu dəqiqələrdə belə bu binada gərgin iş gedir, fəaliyyət gedir. Həmin görüşün hazırlıqları davam edir. Olduqca mühüm hadisə kimi qiymətləndirilir Türkiyəli şərhçilər tərəfindən. Danışıqların nəticələrindən necə olacağından asılı olmayaraq bu görüşün baş tutması faktı öz-özlüyündə mühüm hadisə kimi qiymətləndirilir. Çünki ilk dəfə texnik heyətlər yox, siyasi müstəviyə keçir danışıqlar. İki ölkənin Xarici İşlər Nazirləri danışacaqlar. Eyni zamanda Türkiyənin təxliyə ilə bağlı səyləri də davam edir. Qardaş ölkə Türkiyə vətəndaşları ilə yanaşı Azərbaycan vətəndaşlarının təxliyəsinə də kömək edir. Bu proses davam edir. Mümtaz söz yenidən sizdədir. Çox sağ olun Yalçın bəy, ətraflı məlumat üçün. Hörmətli tamaşaçılar, bir daha xatırladaq ki, bizlə birbaşa bağlantıda Ankara'dan olan əməkdaşımız Yalçın Tahiroğlu idi.